republika. Yavaktan gelen sese ses verir respublika. El gibi zor tipi devizi elin kanalı. Pul taze kal bizde bürüyüp bir sarağı. Geliş var, kanak var, hürmet var, yeni var. Bakımlı etmekli işi her işinde izi var. Gerezsiz haberler olanlar geçerler. Müzikli elenderli belirşeser gederler. Kimsi kaldı kalma kalda kütlemizde intizarda. Şok haberde dolacak ulduzlarla hamsa el kanalda. Ekrana yakın ol bizi gelen numune. Güz birlikte biz de güvenirik elin gücüne. Dinlesin koy bizi bütün respublika. Günü günden artır bizim publika. Birinci edip bizi RTV kütlesi. RTV el kanalı de elimiz indi. Dinlesin koy bizi bütün respublika. Günü günden artır bizim publika. Birinci edip bizi RTV kütlesi. RTV el kanalı de elimiz indi. RTV full TV reytingi bol TV. Regionlar arası en büyük bu TV. Bize göre fark elemir yaş nestaş. Pese pese girmirik çoxu kamuflaj. Evinize bezekti her yeni lahiye. Yer verilir her bir mevzuya, her bir sahiye. Seçir el tipini hem büyük hem cavan. Yaşıma göre çok reyting kazanıp da bu kanal. Her hadisede birinci biz demirik. Number one üzde bizik. Reytingi birinci bunu deyir halk. Halk biz halk. Dinlesin koy bizi bütün respublika. Günü günden artır bizim publika. Birinci edip bizi RTV kütlesi. RTV el kanalı de elimiz indi. Dinlesin koy bizi bütün respublika. Günü günden artır bizim publika. Birinci edip bizi RTV kütlesi. RTV el kanalı de elimiz indi. RTV 12 ildir ki Aran ve Aran Qarabağ arasında fəaliyyət göstərir. Filmə keçməzdən əvvəl gəlin televiziya haqqında məlumatı dinləyək. Yevlax TV MMC 2 mart 2009-cu ildə yaradılmış, həmin ilin 17 iyul tarixində LTV adı və logotipi ilə yayıma başlamışdır. 10 may 2014-cü il tarixində Region TV şəbəkəsinin bir kanalına çevrilmiş və Vahid proqram səbətinin tərkibində yerli yayımla fəaliyyətini davam etdirmişdir. 19 sentyabr 2016-cı ildə yeni yaradılan ARB-nin şəbəkəsinə və o cümlədən ARB Media Qrupa ARB Aran kimi daxil olmuşdur. Bir zamanlar sutkada 14-18 saat civarında yayımlanan ARB Aran kanalının indiki efir vaxtı 24 saatdır. Mərkəzi Aran bölgəsində yüksək keyfiyyətli rəqəmsal yerüstü yayım aparılır. Balıqçılıq bəşəriyyətin ən sevimli kütləvi məşğuliyyət növlərindən biridir. Həyatında heç olmasa, bir dəfə əlinə tilov alıb gölə gedən, təbiətlə ünsiyyət quran, onun saflığından zövq alan və ilk dəfə balıq tutan adam aldığı təəssüratı heç zaman unuda bilməz. Balıq ovu ruhi və fiziki gücü möhkəmləndirmək üçün əla vasitədir. Balıqçı verilişi balıq ovlama mədəniyyətindən başlayaraq müxtəlif növlü balıqlar haqqında tamaşaçılara geniş bilgi verir. Balıq ovlamağın yaşı olmadığı üçün balıqçı geniş tamaşaçı auditoriyasını hədəf alıb. Hər bir xalqa məxsus olan və bugünə qədər gəlib çatan maddi mədəniyyət nümunələri onun tarixində mövcud olmasına əsaslandıran vacib faktorlardan biridir. Bu tarixi isə gənc nəsillərə çatdırmaq hər bir kəsin vətəndaşlıq borcudur. Bələdçi verilişi də bu təqdirə layiq missiyanı həyata keçirərək tariximizi, qədim yaşayış məskənlərimizi, abidələrimizi, zəngin maddi mirasımızı tamaşaçılara vizual olaraq təqdim edir. İndiki zaman verilişi regionun sosial, iqtisadi, mədəni durumunu işıqlandırır. Geniş tamaşaçı kütləsinə hədəfə alan verilişdə müxtəlif tipli mövzular önə çıxarılır. Burada kənd təsərrüfatı, ərzaq təhlükəsizliyi, səhiyyə, təhsil, milli mənəvi dəyərlər, adət-ənənələrimiz və rezonans doğuran mövzular verilişə dəvət olunan ekspertlərlə birgə müzakirə olunur. Hər həftənin cümə günü saat 20:00-da canlı şəkildə yayımlanan aynamız verilişi Azərbaycanın ictimai, sosial və siyasi həyatını gündəmə gətirir. Verilişin əsas məqsədi tamaşaçıları həftənin ümumi mənzərəsi və ölkəmizdə cərəyan edən proseslərlə yaxından tanış etməkdir. Xəyaldan gerçəyə verilişi insan psixologiyasına, optimist ruhun formalaşmasına həsr olunur. Verilişdə insanın depressiyadan necə xilas olunması, ruhun azadlığı, xoşbəxtlik, maddi gəlirlərin artırılmasının yolları və s. aşılanır. Hər həftənin bazar ertəsi saat 20:30-da canlı şəkildə yayımlanan 100% futbol verilişi Azərbaycan və dünya futbolunda baş verən ən son yenilikləri tamaşaçıların nəzərinə çatdırır.
Verilişdə Azərbaycan çempionatında baş tutan oyunların video görüntüləri və Avropa klubların çempionatlardakı son çıxışları ilə bağlı futbol ekspertləri ilə birgə müzakirələr aparılır. Namik Ələşiyoğlu iki müdafiəsinin Verilişdə Azərbaycanın milli komandasının belə ən yüksək səviyyəli müdafiəsindən biri hal-hazırda. Demək olar, son 4-5 tur qalmış komanda da elədir ki, sevgililiyi əlindən verirlər qalaba. İşi etiketini başlayırsa, komandasında hər zaman gənclərə üstünü verir və bəzən də qüvvət alır, yəni istədikləri futbolu, yəni səviyyə verirlər. Yurtdış baş məhzəyə epizod qalışır, çünki daha yəni epizod qalışır. Həftə içi 5 gün canlı şəkildə yayımlanan və 2 saat davam edən bu səhər verilişi informasiya xarakteri daşıyır. Dünyada və ölkəmizdə baş verən ən önəmli siyasi, mədəni, iqtisadi, idman, əyləncəli xəbərlər tamaşaçıya operativ olaraq çatdırılır. Burada daim maraqlı və gündəmi zəbt edən mövzular müzakirə olunur. Veriliş 2 hissədən ibarətdir. Birinci hissə sırf informasiya xarakteri daşıyır. Verilişin ikinci hissəsində isə gündəmdə olan ən önəmli məsələlər mövzuya uyğun olaraq dəvət olunan qonaqların iştirakı ilə müzakirə edilir. Mən tanıyandan LTV o vaxtki Region TV-nin şəbəkəsində idi. Mən bu televiziyanı 6 ildir ki tanıyıram. Mən uşaq ikən televiziyada uşaq verilişlərində qonaq olmuşam. Ona görə də bu televiziya mənə doğmadır. Hər zaman ora gələndə əməkdaşlar ilə həmsöhbət olub, hər bir işin necə çətin olduğunu öyrənmişəm. Televiziya mənim yaddaşımda bir çox xatirələrlə yadda qalıb. Bir həftəlik qonaq oldum və burada bir çox mənə və sizə maraqlı olan görüntüləri çəkdim. Mən burada onun fərqinə vardım ki, burada hamı bir-birinə doğmadır. Burada mən yeni əməkdaşlar ilə tanış oldum. Əməkdaşlar zarafatçıl, işlərinə məsuliyyətlə yanaşırdılar. Burada sizə verilişlərin kadr arxası görüntülərini çatdıracağam. Burada hər bir işin necə çətin olduğunu göstərmək üçün hər bir əməkdaşı kənardan müşahidə elədim. Nurəddin Bəxtiyaroğlu Yolçuyev Vətən müharibəsində səfərlərlik çağışına ilk qoşulanlardan biri olub. Nurəddin yaralı halda bir ayağa yaxın təsir. Bir ayağa yaxın olmalıdır. Oktyabrın 29-unda Nurəddin Yerevana aparılır. Bu müddət ərzində onun yarasına beynəlxalq konvensiyalara sığmayan tibbi müdaxilələr edilir. Yarasına vurulan sarğı isə
günlərlə dəyişdirilmir. Prezident İlham Əliyev Azərbaycan Respublikasının şəhər salma və tikinti məcəlləsinin təsdiq edilməsi, qüvvəyə minməsi və bununla bağlı hüquqi tənzimləmə haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə sərəncam. Televiziyanın xəbərlər xidməti maksimum operativliyi təmin etməklə bərabər tamaşaçılara dünyada, paytaxtda və regionda baş verən hadisələri və yenilikləri çatdırır. Xəbər saatı gün ərzində 2 dəfə, saat 13:00-da və 18:00-da izləyiciləri dəqiq və operativ şəkildə məlumatlandırır. Hətta bu ərəfələrdə biz əməkdaşlar ilə şəhid ailələri haqqında film çəkməyə belə getdik. Televiziyasının hazırladığı verilişlər tariximizə, soykökümüzə, adət-ənənələrimizə, milli mənəvi dəyərlərimizə bağlılığı ilə xüsusi diqqət çəkir. Aynasıdır. El gözü aydın görər. El keçən körpüdən qorxma, sən də keç. El köçər, adət köçməz. El sevəni aləm sevər. Qalagah kəndinin orta məktəbidir bura. Bəli, bəli. Prezidentin səfəri boyu onu vitse-prezident xanım Mervan Əliyeva və qızları Leyla Əliyeva müşahidə edirdi.
xəbərlər otağındayıq. Mən Bəhruz Musayev idman sahəsində çalışıram. Və gördüyünüz kimi bu xəbərlər otağında biz gün ərzində 2 dəfə xəbərlər davam edəcək. 2 gün ərzində 2 dəfə deyirik ki, xəbər edirik. Gün ərzində 2 dəfə xəbər veririk. Və gördüyünüz kimi bizim redaktorumuz Rəhman Əsədov iş başındadır. Fikirlərin cəmləşdirib olmaq. Nərmin İbrahimov bizim aparıcımız. Və yeni bizim stajçımız Eytan. Eytan oran nədir? Hacıyev Eytan. İnanır ki, o özünün yaxşı mənada doğrulacaq və bizim əməkdaşımız olmaq yolunda davam etdir. Bir redaktor Abdullayev. Bu gördüklərimi sizə göstərmək üçün qısa metrajlı film çəkmək qərarına gəldim.